Yolumuz Ağdamadır, yolumuz Füzulidədir, yolumuz Xocavəndədir, yolumuz Şuşayadır. İşğaldan azad edilmiş ərazilərə turizm marşrutlarının qurulması üzərində böyük bir iş aparılır. İlin 4 fəsli sünkar təbiəti ilə göz oxşayan Qarabağ və ətraf rayonlarında turizm potensialı müəyyənləşdirilməkdədir. Bu haqda Dövlət Turizm Agentliyinin rəsmisi bizə bildirib və əlbəttə ki, tezliklə biz artıq Qarabağımızdan 30 illik həsrətdən sonra da toy sədalarının gəlməsini səbirsizliklə gözləyirik. Yaxın 4 ildə 1 milyon insanın Qarabağa səfər etməsi nəzərdə tutulur. Bunu Dövlət Turizm Agentliyinin sədr müşaviri Kənan Quluzadə xəbər ertəsinə verdiyi müsahibədə bildirib. O qeyd edib ki, işğaldan azad edilmiş ərazilərin turizm strategiyası və konsepsiyası üzərində sistemli iş aparılır. Artıq Şərqi Zəngəzurun turizm destinasiyasının təbliğat işlərinə start verilib və bu marşrutlarla bağlı iki yanaşma mövcuddur. Tematik bir yanaşmadır ki, marşrutlar qurulsun, misal üçün, Qarabağ xanları irsi ilə bağlı, xalçaçılıqla bağlı, ipək yolu ilə bağlı, mətbəxlə bağlı, muğamla bağlı, digər, məsəl üçün, mövzularla bağlı. Bir də klaster yanaşması var ki, yəni hər bir regionun özü özlüyündə deməli, turizm inkişafı ayrı-ayrılıqda bir konsept şəklində baxılır. Kənan Quluzadə deyir ki, turizm üçün daha çox fokuslanmış ərazi Kəlbəcər istiqamətidir. Bu rayonda qış turizm növlərinin inkişafı nəzərdə tutulur. Şuşa isə turizmin mərkəzi şəhəri olacaq. Şuşada keçirilən və planlaşdırılan festivallar, tədbirlər və s. çox böyük turizm potensialına malik olacaqlar. Misal üçün, Ağdam istiqamətini götürəndə, Ağdam bilirsiniz ki, bölgənin ən iri şəhəri olasıdır və əlbəttə ki, orada işgüzar turizm üçün imkanlar yaradılması nəzərdə tutulur. Məsəl üçün, Suqovuşan, Naftalan klasteri ilə bağlı, məsəl üçün, hansısa bir konsepsiyalar hazırlanır. Bütün bu işlərin aparılması üçün isə 3 əsas mərhələ – təhlükəsizlik, infrastrukturun qurulması və əhalinin qayıdışı təmin olunmalıdır.